Azərbaycan Prezidenti Ali Başkomandan İlham Əliyev birlik komandiri general-leytenant Hikmət Mirzəyevə zəng edib. Bu haqda dövlət başçısının Twitter hesabında məlumat paylaşılıb. Ali Başkomandan Şuşa şəhərinin işğaldan azad edilməsi münasibətilə Hikmət Mirzəyevi təbrik edib. Dövlət başçısı Şuşanın azad edilməsində qəhrəmancasına və rəşadətlə iştirak etmiş hərbi qulluqçulara, silahlı qüvvələrimizin bütün şəxsi heyətinə təbriklərini çatdırıb. General-leytenant Hikmət Mirzəyev şəxsi heyət adından Ali Başkomandana dərin təşəkkürünü ifadə edib. O, Ali Başkomandanın əmrlərini yerinə yetirmək və etimadını doğruldmaq üçün şəxsi heyətin hər zaman hazır olduğunu məruzə edib.